İndi isə daha ətraflı. Azərbaycan və Özbəkistan arasında strateji tərəfdaşlıq uğurla inkişaf edir. Ötən il mən Özbəkistana bir dövlət səfəri və iki işgüzar səfər etmişəm. Hər səfərimdə Özbəkistanda hərtərəfli islahatların nəticələrinin, sosial və iqtisadi inkişafın şahidi oluram. Bu fikirləri Prezident İlham Əliyev Daşkənddə keçirilən İqtisadi Əməkdaşlıq Təşkilatının 16-cı zirvə toplantısında çıxışı zamanı deyib. Dövlət başçısı Azərbaycanın yaşıl və hidrogen enerjinin ixracatçısına çevriləcəyi barədə də fikirlər səsləndirib. Son 20 ildə Azərbaycan iqtisadiyyatına qoyulan sərmayənin məbləğini açıqlayıb. İqtisadi Əməkdaşlıq Təşkilatının üzvü kimi Azərbaycan təşkilatının işində fəal iştirak edir. Azərbaycanın nəqliyyat və logistika infrastrukturu EKO-nun üzv dövlətləri üçün açıqdır. Son illərdə Azərbaycan özünün nəqliyyat infrastrukturuna milyardlarla dollar həcmində sərmayə qoyub və Avrasiyanın şərq, qərb və şimal-cənub nəqliyyat dəhlizləri üzərində yerləşən nəqliyyat və logistika mərkəzlərindən birinə çevrilib. Prezident İlham Əliyev bildirdi ki, hər iki dəhlizin Azərbaycandan keçən hissələri tam hazırdır. Biz hazırda bu dəhlizlər boyu dəmir yolu xətlərinin yükdaşıma qabiliyyətinin genişləndirilməsi üzərində işləyirik, deyə Azərbaycan Prezidenti vurğulayıb. Prezident İlham Əliyev son 20 il ərzində Azərbaycan iqtisadiyyatına 300 milyard dollar həcmində sərmayə qoyulduğunu da bildirdi. Qeyd etdi ki, bunun 200 milyard dolları qeyri-neft sektorunun payına düşür. Azərbaycanın neft və qaz ehtiyatları ilə zəngin olmasına baxmayaraq, biz bərpa olunan enerji sektorunun inkişafına xüsusi diqqət yetiririk. Azərbaycanın bərpa olunan enerji potensialı quruda 37 gigavat külək və günəş enerjisi, Xəzər dənizinin ölkəmizə məxsus sektorunda isə 157 gigavat külək enerjisi təşkil edir. Dövlət başçısı Azərbaycanın yaxın gələcəkdə yaşıl və hidrogen enerjisinin ixracatçısına çevriləcəyini də bildirdi. Dünyanın aparıcı yaşıl enerji şirkətləri olan xarici investorlarla imzaladığımız sazişlərə və anlaşma memorandumlarına əsasən, qarşıdakı illərdə Azərbaycanda istehsal ediləcək bərpa olunan enerji 10 gigavata çatacaq deyən dövlət başçısı qeyd etdi ki, bu ilin oktyabr ayında Azərbaycanda Masdar şirkəti tərəfindən inşa edilən 230 megavat gücündə Qaradağ Günəş Elektrik Stansiyasının açılışı olub. Bu, Xəzər dənizi və Qafqaz regionunda ən böyük günəş elektrik stansiyasıdır. Azad olunmuş Qarabağda və Şərqi Zəngəzurda 2021-23-cü illər ərzində 170 megavat gücündə hidroelektrik stansiyalar istifadəyə verilib. 2024-cü ilin sonuna qədər bu rəqəm 270 megavata çatacaq. Bir neçə ildən sonra erməni işğalından azad edilmiş ərazilərdə hidroelektrik stansiyaların ümumi gücü 500 megavat təşkil edəcək. Qeyd edək ki, dövlət başçısı səfər çərçivəsində Özbəkistan prezidenti Şavkat Mirzoyevlə görüşüb. Dövlət başçısının İran prezidenti Seyid İbrahim Rəisi ilə də görüş olub.